Ermənistan parlamenti aprelin 9-u keçirilən iclasda Azərbaycanla sərhədlərin delimitasiya və demarkasiyasını müzakirə edib. Bu barədə yerli media məlumat yayıb. Bildirilib ki, iclas qapalı rejimdə keçirilib. Görüşdən əvvəl jurnalistlərə açıqlama verən müxalif Ermənistan fraksiyasının katibi Artsvik Minasyan müzakirələrin ictimaiyyətə açıq olmasının vacibliyini vurğulayıb. Bildirib ki, müxalifət toplantı tələbini irəli sürəndə məhz bu faktoru nəzərə alıb. Parlamentin spikeri Alen Simonyan bildirib ki, keçmiş müdafiə naziri, Ermənistan fraksiyasının rəhbəri Seyran Ohanyan da daxil olmaqla bir neçə deputat iclasa buraxılmayıb. Məlumata görə, müzakirələrdə iştirakına icazə verilməyib. Deputatların arasında Ermənistanın keçmiş prezidenti Robert Koçaryanın oğlu Levon Koçaryan da var. Spiker bu qərarı parlamentin reqlamenti ilə əlaqələndirib. Deyib ki, reqlamentin tələblərinə əsasən siyahıda yer alan deputatların məxfi informasiyaya çıxışı qadağan edilib. İclas başlamazdan öncə iştirakçıların mobil telefonları toplanıb. Qeyd edək ki, iclasda baş nazirin müavini, hökumətlərarası komissiyanın həmsədri Miguel Grigoryan, eləcə də xarici işlər naziri Ararat Mirzayan iştirak edib.